İnsanoğlu, demə dünya mənimdir. Əcəl başın üstün alsa nə fayda? Ömür karvanının yetibsə sonu, yüz cür həkim loğman gəlsə nə fayda? Nadana çəkilən zəhmət hədərdir. Tanrım, tuş eyləmə bizə namərdi. Ürəyin çox isə kədəri, dərdi, boşalsa nə fayda, dolsa nə fayda. Yoldan gil eylənmə, yol səni yorsa. Ayın xoş keçməsə, il səni yorsa. Namərd acı sözlə könlünü qırsa, verdiyi qaymaqsa, balsa nə fayda. Başa qalxsa elədiyi hörməti, bir oyuncaq bilib saf məhəbbəti, ucuz tutub tale verən qisməti, sonradan qiymətin bilsə nə fayda.